Şirvanda dəhşətli zəncirvari qəza baş verib. Hadisə bugün Şirvan şəhəri Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, yüksək sürətlə hərəkətdə olan Mercedes 90 TK 105 dövlət nömrə nişanlı avtomobil idarə etməni itirərək dəmirə. Orada isə ərazidə olan 4 avtomobilə çırpılıb. Qəza nəticəsində xəsarət alanın olmadığı bildirilib. 5 avtomobilə isə ziyan dəyib. Hadisə yerinə Şirvan şəhər polis şöbəsinin dövlət yol polisi əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Allah.